Hörmətli soydaşlarım və Günas TV-nin əziz və dəyərli izləyiciləri, hər vaxtınız xeyr olsun. Hər həftədə olduğu kimi bu haftada Güney Azərbaycan məhbusları ilə əlaqəli bir quzarışla yerdəsində bərabərik. Bərabər bu həftənin quzarışının unvanlarını dinləyək, yenidən bərabər olacaq. 3 milli mədəni fəal Taha Kirmani, Hüseyn Əli Məhmədi və Rəsul Rəzəvi toplam 7 il həbs cəzasına məhkum olunublar. Təhlükəsizlik qüvvələri tərəfindən yaxalanan Səid Şirzaddan yeni xəbər. Milli mədəni fəal Lətif Həsəni Rəcaişər zindanının siyasi bölümünə köçürülüb. Zindan məsulları Bəhmən Xalığının müalicə olunmasına mani olurlar. Milli mədəni fəal Ruzbə Saadəti həbs edilib. Hörmətli izləyicilər, unvanları bərabər dinlədik və bu həftənin qonağı Musa bəy Bərzin xəlifəli Güney Azərbaycan hüquqçusu və insan haqları müdafiəçisi yenidən dəvətimizi qəbul edilər və bizimlə oldular. Yenə də xoş gəldin deyirəm Musa bəy sizə. Xoş gördük, çox sağ olun Babək bəy sizə və Günas TV-nin tamaşaçılarına salam deyirəm. Musa bəy, biraz öncə bərabər yani unvanlarımızı dinlədik və ən önəmli olan bu həftənin xəbərlərindən 3 milli mədəni fəallarımız Rəsul Rəzəvi, Hüseyn Əli Məhəmmədi və Taha Kirmanı adındadılar ki, çox sürə yani onların məhkəməsində zaman apardı və onların qanunsuz həbs zamanı, yani o sorğu suala tutulduğu zamanları və sonuçta məhkəmə qərarı gəldi xəbərlərə görə Rəsul Rəzəvi cənabları 1 il və Taha Kirmani və Rəsul Taha Kirmani və Hüseyn Əli Məhəmmədi hər biri 3 il, yəni toplam 3 milli fəal 7 il həbs cəzasına məhkum olunublar. Və bunların da ittihamlarını keçən quzarışlarımızda dəfələrcə onlara qarşı olan işgəncələr, sorğu-sual zamanları dəfələrcə quzarışlarımızda sizin söhbətlərinizdən istifadə elədik və onlar bütün yəni sürələri ki zindanda idilər, bütün qanunsuz idi, siz də danışdınız. Bir daha sizdən bir rica eləyəcəm ki, hörmətli izləyicilərə milli fəalların məhkəmə proseslərini izahlandırasınız. Bəli. Məhkəmə qərarın əgər baxsaq, yəni xəbərlərə görə görürük ki, Rəsul bəy Rəzəvi 1 il həbs nizama qarşı təbliğat aparmağa məhkum olub. Eyni halda Taha bəy Kirmani və Hüseyn Əli Məhəmmədi cənabları da həmən suça hərəsi 1 il məhkum olublar. Taha bəy Kirmani və Hüseyn bəy Əli Məhəmmədi ilavə olaraq rəhbəriyə toxunluq unvanı ilə, ihanət etmək unvanı ilə hərəsi 2 ilə məhkum olub. Yəni 3 il Taha bəy Kirmani, 3 il Hüseyn bəy Əli Məhəmmədi və 1 ildə Rəsul bəy Rəzəvi. Bunların haqqında biz keçən verilişlərdə çox danışmışıq. Məhkəmə proseslərindəki iradları demişik, onlara toxunmuşuq. Ən böyük irad buradadır ki, bu pərvəndə əsasən hüquqi etibarı yoxdur. Niyə ki, bunların tutuqlaması, bunların bazuisi qeyri-qanuni olubdur. Bundan əlavə, keçənlərdə, xəbərlərdə gördük ki, hər üç soydaşımızı İttilaat İdarəsində şikəncə ediblər və o şikəncə əsasında çalışıblar ki, bir sıra saxta ittihamlar bunların boynuna qoyalar. Və o etiraflar əsasında pərvəndəni, dosyanı göndəriblər məhkəməyə. Çox iradatlar da olub məhkəmədə, hətta özləri İradlar o qədər çox imiş ki, İnqilab Məhkəməsi məcbur olub bir seridə daha islah üçün döndərələr Dadsəraya və Həsən Haşimzadə, Qazi Həsən Haşimzadə ki, məruf bir qazıdır azərbaycanlıları sərkub etməyə. Yenə onun tərəfi ilə idarə ittihamlar çalışıb, bir ayrı ittihamlar, bir ayrı mədarik ilə pərvəndəni göndəriblər. Təbrizin 3-cü şöbəsinə, İnqilab Məhkəməsinin 3-cü şöbəsinə təbliğ əleyhi nizam və ya nizama qarşı təbliğat aparmağın
bir sıra usulları var. Elbette bunu deyim, esasen bunun, bu suçun, bu cürmün kanunda olmasına hukukçuların bir çox qismi müxalifdirlər. Yani belə bir unvan olmaq qanunda düz deyil. Yani təbliğat aparmaq, yani təbliğat intiqadı da şamil ola bilər. Ama əsas məsələ burada odur ki, o təbliğat aparmaqda İranın öz qanununda da o gərək yalan ola. O təbliğ ki bir nəfər aparır, o yalan ola. Burada gerçi belli değil, dəlillər nə mənədir ki bu üç əzizimizi məhkum ediblər təbliğ əleyhiniz ama. Ama əgər də bir şey olsa, bunlar öz haqlarını istəmək veya məsələn ana dili eğitim haqqını istəmək, bu cür bir şeylərə məmulən Azərbaycan milli faalları məhkum edirlər. Bunların da heç biri qeyri-qanuni dəyər, yalan da dəyər. Əgər birisi deyir ki, İranda Azərbaycanlıların haqqı pozulur, bu aydın və aşkar bir məsələdir. Rəhbəriyə toxin də məmulən belə pərvəndələrdə bir şey tapırlar ki, rəhbəriyə toxin oldu. İndi kompüterdən tapırlar ya təcəssüs edirlər bu tutuqlunun e-mailin, Facebook səhifəsinin, şəxsi vəsailin və özlərinə yani bir şeylər cürürlər. Tohin, iftira, əhanətə görə bir maddə vahidə var və orada sahib ki, nələr tohin ola bilər. Əgər birisi bir məqama olsun, dini lider olsun, hər bir şəxsə bir intiqad eləsə və o intiqadı hətta tündü də olsa, o heç vəçlə tohin sayılmır. Mən belə düşünürəm ki, yəni mümkün bunların başqa ittihamları da var idi ki, onlardan təbrəyi olublar, niyə ki, heç bir mədrək yox imiş. Onlardan mədrək tapmadan gəliblər bir sıra başqa ittihamları onlara, yəni nisbət veriblər. Bunu da artıraq ki, bir ittihamda ki, təxrib əmvalı umumi, güya ki, o bayraq məsələsində edər ki, onu da İnqilab Məhkəməsi yetişənməz. Onun üçün icra verib Ümumi Məhkəməyə ki, ehtimal çox yaxın zamanlarda 104-cü şöbədə, Ümumi Məhkəmənin 104-cü şöbədə bu məhkəmələri ola. Toplam, mən bunu deyə bilərəm ki, bu qərar, bu məhkəmə qərarı qeyri-qanuni və eyni halda qeyri-adilanə bir qərardır ki, biz ümid edirik təcridi nəzər Ali Məhkəməsində bu qərar sınır. Təşəkkür Musa bəy. Keçən həftə quzarışımızda qeyd etdiyimiz milli mədəni fəal Sərc Şirzad 40 gün keçdikdən sonra ailəsi ilə qısa telefon əlaqəsi saxlayıbdı və bu telefon əlaqəsi saxladığı zaman bildirib ki, o Tehran evin zindanda sorğu-suala yani tutulubdu və orada saxlayırlar və indiyə qədər də heç bir ittiham ona yani deməyiblər nə ittihamla onu tutublar, hələ bəlli eləməyiblər zindan məsulları. Milli fəal barəsində bunu da artıraq ki, Səid Şirzad Xordadın 12-sində Təbrizdə öz iş yerində təhlükəsiz qüvvələr tərəfindən tutuqlanıb və o 1391-ci ilin Mordad ayın 31-də də Qaradağda baş verən yani zəlzələdə oradakı yani fəlakətdə olan millətə yardım etmək məqsədi ilə təhlükəsiz qüvvələr tərəfindən də tutuqlanmışdı və əhər yani İtilad darəsini aparmışdı və 19 gün saxlanıldıqdan sonra vəsiqə qarşılığına azadlığa buraxılmışdı və nəticəsində də bir il həbs cəzasına məhkum olunmuşdu. Keçən həftə bu milli fəal barəsində ki, hər bir tutuqlama baş verəndə yəni qanunda vardır ki, o ailəsinə xəbər versin ki, hardadır, siz də bunu qeyd elədiniz hüquqçu olaraq. Amma əgər yenidən başqa söhbətiniz olsa eşidə bilərik milli fəal barəsində. Bu haqda danışdıq keçən həftə ki, lazımdır ki, ən tez 24 saatin içində təfhim ittiham ola və bir məsələ burada var. O, bu məsələ budur ki, qəzai məsul gərək pasıqqı ola.
Çünki idari ittilat ola, başqa əmniyyəti niruları ola, hamısı qəzai məsulların əmri ilə işləyirlər. Onun üçün qəzai məsul lazımdır ki, onun ailəsinə və özünə onun ittihamını deyə və o işi ardın tuta. Və buna buraxmayaq ki, indi idari ittilat məmuru orada ha vaxt xoşuna gəldi, ha vaxt təsmim tutdu, icazə verəcək ki, bu tutuqluya ki, öz ailəsini xəbərdar edə. Əsasən bunun üçün də ayinnamələr var, qanunlar var, qəzai məsullar idarə ittilatın bazdaşqaqlarına gərək nəzarət eləyələr, gərək qanun pozmaları quzarış eləyələr və kullu halətdə məsuliyyətlərin boynuna alalar ki, burada belə görükmür. Qəza heç bəlli deyil ki, indi bu Şirzad cənablarının pərvəndəsi hansı qazıda, hansı şöbədə, elə bir İndi də 40 gündən sonra sadəcə biliblər ki, bu adam idarə ittilatdır. Doğru. Təşəkkür Musa bəy. Milli mədəni fəal Lətif Həsəni 52 gün aclıq aksiyasının yəni dayandırdıqdan sonra başqa bir istəyinə də yetişibdi və o da bu ki, Rəcai Şər zindanının siyasi bölümünə intiqal edilibdi milli mədəni fəal və ümid edirik ki, başqa istəklərinə də zindan məsulları diqqət etsinlər. Murtəza Nur Məhəmmədi milli fəallardan tutuqlanıbdır. Belə ki, xəbərdə yəni gəlibdi Günas TV-nin yəni sitəsinə, e-maillərinə. Azərbaycanın milli mədəni fəal Murtəza Nur Məhəmmədi Şəbəstər şəhərinin Nadarlı kəndində yəni adında olan İran rejiminin təhlükəsizlik qüvvələri tərəfindən tutuqlanıbdır və milli mədəni fəal Tirin 23-də iftar vaxtından sonra yaxalanıb və naməlum istiqamətə aparılıbdır Musa bəy. Milli fəalımızın barəsində bunu da artıraq ki, Murtəza Nur Məhəmmədi Ramazan ayı münasibəti ilə keçirilən müsabiqələrdə Qurtuluş adlı bir futsal takımını idarə edir və ona məsuldur. Fəalın tutuqlanması yəni belə yəni ehtimal edilir ki, bu takımın türkcə adı və fəaliyyəti ilə əlaqədar ola bilər. Bunu da artıraq ki, adını çəkdiyimiz Azərbaycanlı Milli Mədəni Fəal bundan öncə də müxtəlif mədəni fəaliyyətlərdə yəni olubdur və bu səbəbdən də çoxlu təqib və təzyiq baskılara məruz qalıbdır və o ötən 21 fevral Dünya Ana Dili günündə də yəni mərasimdə iştirak etdiyinə görə də tutuqlanmışdır. Musa bəy, bunu hələ nəzərdə tutaq ki, hər bir türk cadında timi yəni idarə edibdir və ona məsuldur. Bu yəni qanunsuz bir işdir ki, milli fəal bunun üzündən tutuqlanıbdır və naməlum istiqamətə aparılıbdır. Ondan əlavə ki, qanunsuzdur, qanun pozmadı, çox gülüncüdür də əslində. Yəni, əgər doğrudan bu ada görə bu əziz soydaşımızı tutublarsa, doğrudan çox bunlara, yəni İranın rejiminə gülmək lazımdır. O, qurtuluş, yəni azadlıq, özgürlük. O zaman indi İranda hər bir yerin ki adı azadlıq filan ola, gələk oranı yıxalar. Yəni, Tehranın özündə ən böyük zatların, nümadların biri o azadı meydanıdır. Onda onu gələk gələk təxrib eləyələr. Yəni, amma əslində arxada bu cür dediyim kimi gülünc şeylərin dalında bir mənalı bir sözlər də var. Belə görünür ki, heç bir hətta özəlliklə yeni prezident, yəni bir ildən də çox oldu, ruhani işə gəldikdən sonra və o biziri vədə-vəidlər millətlərə verməkdən sonra şədidən bir həssasiyyət olub və hər bir milli məsələni və hər bir kimlikə bağlı olan bir məsələni İran adlanan bir yerdə sərqub edirlər. Yəni, sadəcə bir takımdır, futbol takımı və onun adında qoyublar qurtuluş. Hər bir şey o. Amma çün o türküdür, çün türkcədir o,
onu gəlib yaxalayıblar. Təbii ki, heç bunun bir qanuni məbnası yoxdur. Heç bir ölkənin, hətta ən geri, dünyanın ən geri qalmış ölkələrində də belə bir ittifaqlar görə bilmirik. Təşəkkür Musa bəy açıqladığınız üçün. Zindan məhsulları Bəhmən xalığının müalicə olunmasına mani olurlar. Milli mədəni fəal keçən günlərdə özünü zindana mərif elətdi, yəni həbs cəzasını çəkmək üçün. Təbrizin mərkəzi zindanda həbs edilən Azərbaycanın milli mədəni fəal Bəhmən xalığının ciddi müalicəyə ehtiyacı var. Məlumata görə siyasi məhbusun diz nahiyəsindən ciddi yəni problem var və cərrahi əməlinə olunmalıdır. Yəni ancaq zindan məsulları onun tibbi mərkəzə müraciət etməsinə icazə vermirlər və ha belə siyasi məhbusun ailəsi də ona dəva-dərman yəni aparıbdı və zindan məsulları onun dəva-dərmanın onun əlindən yetişməsinə də mane olublar. Bunu hüquqçu olaraq istərdim ki, açıqlayasınız Musa bəy. Hər bir zindanın müalicəyə, yəni müalicə olunmasına izin verilməlidir, yoxsa verilməlidir? O qardaşımızın haqqında da qanunsuzluq olub, yoxsa yox? Səid bəy Mətinpurun haqqında bu moriddə çox danışmışıq. Doğru. Aynı durumda Səid Mətinpur 5 ildən çoxdur ki, xəstədir. Və onu heç bir tədaviyə, xəstəxanaya götürmürlər. Baxanda hədəf, tutalım ki, bunları həbs etmək, belə şəxsiyyətləri həbs etmək də düzdür. Tutalım ki, düz deyil. Hər halda bir şəxs zindanı olanda o hədəf odur ki, o camiədən uzaq ola. Hədəf o deyil ki, onun sağlığın da əlindən alasan, canın da əlindən alasan, heysiyyətin, qururun, hər bir şeyində əlindən alasan. Əsasən, dünyanın bir çox ölkələrində, qanunlarında və ha belə beynəlxalq əsnadlarda, o cümlədən bir sənəd var, Birləşik Millətlər Təşkilatı tərəfindən yazılıb və sırf zindanilərin hüquqları içindir. Orada kamil aydın bir şeydir ki, yazılıb hər kəs, hər zindanı ki, xəst oldu, gərək ya zindanın içində, əgər tədavi imkanı varsa, zindanın içində tədavi oluna, dərman oluna. Yoxdursa, zindanın eşiyinə, zindandan xaric gərək bir tədavi mərkəzi xəstəxanaya göndərələr. Hətta bunu deyim, elə bu Türkiyədə bütün zindanilər bimədilər, siqortadılar. Yəni, hər zindanının ki, bir xəstəlik gəldi, o da eşikdə olan bimaristanlara aparırlar və o zindanı heç bir cibindən para, pul da ödəmir. Yəni, dövlət bütün zindanıları siqorta edib. Dünyanın bir çox yerində də elədir. Amma təəssüflə, İranda zindanı hazırdır, cibindən neçə qatda pul verək ki, onun bir dənə dərman tapa öz... Yəni, milli fəal barəsində deyil olub, ailəsi dərman aparıb. Yəni, bir çox o cür olur. Ailələr gedirlər, deyirlər, biz bunu həzinəsin veririk, neçə qat da veririk. Sadəcə bizim bu adamımız bu vəziyyətdə qalmasın, amma hədəf burada neçə məsələ var. Birinci o ki, İranın elə nəzm-nizamlı bir yer deyir, zindanları da ayrı bir yerləri kimi heç nəzm-nizamı yoxdur və insanların hörməti kifayət qədərdir. İkinci, özəlliklə siyasi məhbuslara incitmə də var. Yəni, bu görünür. Yoxsa heç bir işi yoxdur. Bəhmən xalığı, cənabları, əziz soydaşımızı götürələr neçə saat, bir gün, ya iki gün nəhayət bir yerdə tədavi edib, qaytaralar zindanı. Yəni, bu heç bir ağır bir iş deyil, heç bir xassı bir məsələ deyil, heç bir müzakirə də buna lazım deyil. Yəni, çox sadə bir işdir, amma görünür ki, bu sadə işi də görmürlər. Təşəkkür Musa bəy. Azərbaycanın milli mədəni fəallardan Rüzbə Saadəti məhkumluq müddətinin qalan hissəsini çəkmək üçün Təbrizin zindanına yanı salınıbdır. Rüzbə Saadəti Tirin 22-sində Təbrizdə Əhkam şöbəsinə müraciət etdikdən sonra
yani zindana aparılıbdır. Milli mədəni fəal 1391-ci ilin Xordu dayının üçündə Təbrizin İnqilab Məhkəməsinin birinci şöbəsində mühakimə olunmuşdu və sistemin əleyhinə təbliğ ittihamı ilə 6 ay qəti və 6 ay şərti həbsə məhkum olunmuşdu. Adını çəkdiyimiz milli mədəni fəal bundan öncə də rejimin təhlükəsizlik qüvvələri tərəfindən dəfələrlə tutuklanıb və müxtəlif baskılara məruz qalmışdı. Musa bəy, bu milli mədəni fəal barəsində də əgər hüquqçu olaraq bir söhbətiniz olursa eşidərəm. Saadətli cənabları, səhv etməsəm 4 başqa milli fəalla bərabər tutulmuşdular və nəhayətən bir müddət Təbrizin İttilaat İdarəsində qaldıqdan sonra bu hökmləri onlara bu qərarı çıxartmışlar. Təbliğ əleyhi nizamı dedik verilişin əvvəlində ki, şərait nədir? Ruzbeh bəy Saadəti şəhər bir iki məqalələri üçün Azərbaycan hüququndan müdafiə etməyi üçün bir yerlərdə məqalə yazmış, yazı yazmış və onlar üçün bu belə qərar çıxmış. Halbuki dedim, əgər incələyək, baxaq bu yazılara ki, milli fəallar yazırlar, görürük ki, burada sadəcə bir haqq-hüquqdan danışır ki, əz qəza İranın öz qanunları da o haqq-hüquqları rəsmiyyətdə tanıyır. Amma dediyim kimi, bu İran məhkəmələri buna payvənd deyirlər, məhkəmələr müstəqil deyil. Şədidən idarə ittilatın nüfuzu var orada və onun üçün o adamları ki, öz yanlarında fikr edirlər və istəyirlər ki, onları incidələr, əziyyət eləyələr, o məhkəmə tərifi ilə belə qərarlar çıxarılır. Təşəkkür Musa bəy, verilişimizin sonuna yaxınlaşırıq. Bu həftənin hadisələri barəsində əgər başqa söhbətiniz olmasa hələlik deyə bilərsiniz. Çox sağ olun, mən sözüm yoxdur hələlik. Hörmətli izləyicilər, hər həftədə olduğu kimi bu həftədə quzarışımızın sonuna çatdıq. Ümid edirik ki, azadlıq yerləri vətənimiz Güney Azərbaycanın hər bir yer nəsib və bu qədər gənc və yaşlı qəhrəmanlarımızın əməyi yerdə qalmayacaqdır. Güney Azərbaycan məhbusları ilə əlaqəli daha ətraflı xəbərləri izləmək üçün Günaz TV-nin dəyişilməz sitəsinə www.günaz.tv-yə müraciət edib və oradan izləyə bilərsiniz. Gələn quzarışlar cək, sağ qalın, salamat yaşayın.